Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2024-cü ilin dekabrın sonu və 2025-ci ilin yanvarın əvvəlində qeyri iş günlərinin sayı açıqlanıb. Manset az xəbər verir ki, 2024-cü ilin dekabrın 31-i Dünya Azərbaycanlılarının həmrəylik günü və 2025-ci ilin yanvarın 1 və 2-si yeni il bayramı ilə əlaqədar qeyri iş günüdür. Yəni, 3 gün iş olmayacaq. 2024-cü ilin dekabrın 30 bu həftənin ilk gününə təsadüf edir. Adətən belə hallarda Nazirlər Kabineti müvafiq qərar qəbul edir və iş və qeyri iş günlərinin yeri dəyişilir. Belə olarsa, dekabrın 28 şənbə günü, 29 bazar günü, 30 və 31-də 2025-ci ilin yanvarın 1 və 2-də iş olmayacaq. Beləliklə, ardıcıl 6 gün qeyri iş günü olacaq.